ABŞ'nin rəhbərliyi etdiyi beynəlxalq koalisyanın F-Dropa 18 qırıcı bombardmançı təyyarəsi Suriya səmasında Rusiya aerokosmik qüvvələrinə məxsus An-30 təyyarəsinə təhlükəli şəkildə yaxınlaşıb. APA bu barədə TASA istinadən xəbər verir. Məlumata görə, Homs əyalətinin Əl-Tanf rayonu üzərində 6700 metr yüksəklikdə F-Dropa 18 koalisiyasına məxsus qırıcı bombardmançı təyyarənin təhlükəli yaxınlaşması baş verib. Rusiyalı ekipaj toqquşmanın qarşısını almaq üçün dərhal lazımi tədbirlər görüb.